bir ay yaxında Azərbaycan ordusu işğalçı rejimindən torpaqlarımızı azad edib və bu əməliyyatlar da istər beynəlxalq təşkilatların qeyd etdiyi kimi, istər də yerli təşkilatların qeyd etdiyi kimi çox uğurlu alınır. Sizin fikrinizcə bu döyüşlər hara qədər davam etməlidir və bu proseduru necə qiymətləndirirsiniz? Dəfərlə deyildiyi kimi, mən də bir daha etiraf etmək istəyərdim ki, ölkə prezidenti Ali Baş Komandan Cənab İlham Əliyev sözün həqiqi mənasında Azərbaycanın tarixinə çox uğurlu, şərəfli və təkrar olunmaz səhifələr daxil etməkdədir. Həm bir prezident kimi, həm Ali Baş Komandan kimi və bugün ordumuzun cəbhədə qazanmış olduğu uğurlar kifayət qədər hər birimizə sevinç gətirən, baş uzalığı gətirən uğurlu hərbi əməliyyatlar həm siyasi müstəvidə, diplomatik cinahda ölkə prezidentinin atmış olduğu çox uğurlu və ciddi addımlar, informasiya məkanında da həm cənab prezidentimizin, həm də kütlə informasiya vasitələrinin sosial şəbəkədə çalışan, fəaliyyət göstərən dəyərli soydaşlarımızın bütövlükdə fəaliyyəti Azərbaycan dövlətinin, Azərbaycan cəmiyyətinin, Azərbaycan xalqının gücünü ifadə etməkdədir. Bu gücün qarşısında təbii ki, Ermənistan çox cılız, zəif və miskin görünür. Bizə qəhrəman igid əsir və zabitlərimiz böyük sevinç gətirir, sevinç bəxş edir. Əslində, bugün döyüş cəbhəsində torpaqlarımız həm azad olunur, həm də artıq 80-ci illərin axırlarından bugünə qədər, yəni sentyabr ayının 27-sinə qədər bizim tatdalanan milli mənliyimiz, milli qürurumuz özümüzə qayıdır. Bunu Ali Baş Komandan ordu ilə bərabər xalqına qaytarır. O qüruru, o mənliyi və biz bütün dünyaya sübut edirik ki, Azərbaycan xalqı ləyəqətli, şərəfli, özünün torpağına, vətəninə müstəsna şəkildə bağlı olan, bunun üçün son nəfərinə qədər şəhid olmağa hazır olan bir xalqdır. Bu, əlbəttə, mən deyərdim ki, xalqımızın genetik kodlarından və onun qaz yandaşından bəhrələnir, qidalanır. Eyni zamanda o da etiraf olunmalıdır ki, belə bir cəmiyyətin formalaşmasında heç şübhəsiz ki, əsası Ulundərimiz tərəfindən qoyulan və bugün İlham Əliyev tərəfindən prezident olaraq çox uğurla həyata keçirilən siyasətin məntiqinə sökənir. Və eyni zamanda bugün ölkə prezidenti 17 ildə qurmuş olduğu, formalaşdırdığı, ən yüksək səviyyə qaldırdığı ordu ilə bizə şərəf gətirir, bizə uğur gətirir. Təzəmən, biz bugün bir neçə dövlətin və bir neçə beynəlxalq təşkilatın Azərbaycana qarşı qərəzli çıxış etdiyini görürük. Misal üçün, bunlardan biri Fransa prezidenti Macron oldu ki, Azərbaycana qarşı qərəzli çıxışlar edirdi. Bu çıxışlar, bu təşkilatlar, bu əməliyyatlar dayandıra bilərmi? Tək onlar yox. Bugün ölkə prezidenti də çox argumentli şəkildə, məntiq ilə, argument ilə bütün bunların üzərində ətraflı dayandı və ATƏT-in Minsk qrupunun indiyə qədər neytrallığı qoruyub saxlamaq əvəzinə Ermənistanın yanında olduğunu nəhayət dilə gətirdi. Ölkə prezidenti söylədi ki, bunu müəyyən diplomatik qaydalara görə mən söyləmirdi. İndi artıq açıq şəkildə ifadə etdi, xüsusilla Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının və ATƏT-in Minsk qrupunun üç üzvü olan ölkələr Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasına əvvəlki 93-cü ildə qəbul olmuş olan qətnamələrin üstündən xətt çəkib yeni bir qətnamə qəbul etməklə bağlı atmış istədiyi addımın bütün çılpaqlığı ilə mahiyyəti üzərində dayandı və göstərdi ki, bu bir daha sübut edir ki, ATƏT-in Minsk qrupu indiyə qədər işğalçı ölkəni himayə edib
Ve bugüne kadar da onu her taraflı himaye etmektedir. Ve tekse siyasi beyanatlarından değil, aynı zamanda Ermenistan'ı en muhtelif seviyede müdafiye etmeyle hem de Ermenistan'a pulsuz olarak silahların verilmesiyle onun yanındadır. Ve çok aydın şekilde değildi ki, istiyorsunuz ki mesela sülh olun, hal olunsun, buyurun Ermenistan'a silah vermeyin. Ermenistan'a deyin ki bir sözüne koşunlarını iş olmuş arazilerden çıkart ve o derhal bunu emel edecektir. Ve ne Fransa, ne diğer Minsk grubunun hemsedirleri hiçbir halde, hiçbir şekilde Azerbaycan halkının iradesini kırabilecek güce değil. Mert Ölçe Prezident Azerbaycan halkının iradesine sökenerek onun bugün milli maraqlarına ve devlet maraqlarına prezident kimi xidmət etməkdədir. Ve qətiyyətli prezidentimizin son derece demir, polad iradeli prezidentimizin ve halkımızın bu bakımdan sarsılmaz iradesini heç bir qüvvə sındırabilmeyecek. Ve tabii ki Ermenistan bu tezavüzkarlığını devam ettireceği şekilde ve koşunlarının ölkədən çıxarmadığı vəziyyətdə sona kadar biz gedəcəyik. Ermənistanın son əsgəri Azərbaycanda mındar olana kadar döyüşlərə aparacaq. Fəzanım, istər beynəlxalq təşkilatlar olsun, istərsə də bu digər dövlətlər adını qeyd etdiyimiz, bunlar Dağlıq Qarabağda sülh üçün danışıqların bərpa olmasını istəyirlər, amma Azərbaycan artıq 30 ilə yaxın idi ki, bu təşkilatlara, bu dövlətlərə danışıqlar üçün bir möhlət vermişdi, vaxt vermişdi. Bugün Dağlıq Qarabağda və işgal edilmiş digər ərazilərdə sülh hansı formatda ola bilər? Sülh o halda mümkündür ki, Ermənistanın son əsgərinə qədər Azərbaycanda bu işğalı son qoysun. Müharibə aparılırsa, döyüşdə müharibə cəbhəsində ermənilərin son əsgəri öldürülənə qədər bu döyüş getməlidir. Müharibəni biz sona bu baxımdan çatdırmalıyıq və ondan sonra artıq Ermənistanla oturub sülh məsələsi ətrafında fikir mübadiləsi aparmaq olur. Əgər Ermənistan nəhayət ağla gəlib, nəhayət ağla gələrək dərhal müharibəni dayandırıb özünün qoşunlarını qeyd şərtsiz və həmən iş olunmuş ərazilərimizdən çıxmaq fikrini ortaya qoyarsa, bununla bağlı konkret addımlar atılarsa erməni hiləgərliyindən kənar. Onda ola bilsin ki, Ermənistanla sülh danışıqlarının ətrafında fikir mübadiləsi ola bilər. Ancaq indiki durumda mən düşünürəm ki, söz sahibi Azərbaycandır və Azərbaycanın şərtləri, Azərbaycanın tələbləri bu danışıqlarda həll edici olacaqdır. Bunun da mahiyyəti aydındır. Azərbaycanın ərazi bütövlüyü təmin olunmalıdır. Ermənistan işgal etmiş olduğu torpaqlardan bir nəfər son əsgərinə qədər çıxarmalıdır. Hətta 90-cı illərin əvvəllərində Azərbaycanın indiki döyüş bölgəsindən kənarda olan və işgal edilmiş olan yaşayış məntəqələri də Naxçıvanın Sədərlər rayonunda Çərçi kəndidir, eyni zamanda Qazaqda 7 kənddir. Bunlar da qeyd şərtsiz və həmən Azərbaycanın ərazisinə qaytarılmalıdır və bundan sonra artıq Ermənistanla Azərbaycan arasında müharibəyə son qoya biləcək sülh danışıqları aparıla və sülh danışıqları ilə bağlı razılaşma əldə oluna bilər. Bir şərtlə ki, Ermənistanın bir nəfər əsgəri Azərbaycanda qalmasın. Fəzanım, biz döyüşlər başlayan günlərdə, istər Twitterdə, istər Facebook sosial şəbəkəsində və istərsə də Ermənistan cəmiyyətində Nikol Paşinyana qarşı bir dəstək biz müşahidə edirdik. Amma bugün istər İravanda, istər digər ərazilərdə artıq əsgər anaları bir aksiyalar keçirdir. Bir Nikol Paşinyana qarşı biz etirazları görürük. Bu müharibənin sonu həm də Nikol Paşinyan hakimiyyətinin sonuna gətirib çıxara bilərmi? Mən düşünürəm ki, mən belə fikirləşirəm ki, bu müharibə nəinki Paşinyanı, eyni zamanda Ermənistanı bir dövlət kimi götürəcəkdir. Fəzanım, biz bugün bir neçə dövlətin, istəyir İsrailin olsun, Türkiyənin, Pakistanın
Azərbaycana qarşı mənəvi dəstəyini görürük və Bakı küçələri demək olar bu bayraqlarla əhatələnibdir. Bu dəstəyin, bu mənəvi dəstəyin arxasında sizcə bir qardaşlıq durur, yoxsa hər hansı bir məqsədlər? Yox, burada hər hansı bir məqsəd yoxdur. Düşünürəm ki, burada illər uzun Azərbaycan dövlətini aparmış olduğu, ölkə prezidentinin həyata keçmiş olduğu xarici siyasət və eyni zamanda partnyorluqda sözünün sahibi və özünün atmış olduğu xeyirxah addımlar, eyni zamanda beynəlxalq hüquqa son dərəcə hörmət və ədalətli olması mühüm rol oynayır. Türkiyə ilə bizim təbii ki, bildiyiniz qədər, hər kəs bilir, bu qardaşlıq münasibəti var, bu bir mənalıdır və deyildiyi kimi biz bir millət, iki dövlətik. Bundan o tərəfə Pakistan hər zaman Azərbaycanın mövqeyini müdafiə edib, İsrail də hər zaman Azərbaycanın ədalətli mövqeyinin yanında olub. Bugün bunların sırasında biz həm də deməli Ukraynanı görürük, Baltikyanı, ölkələri görürük, dünyanın Gürcistanı görürük, xüsus olaraq bunu da qeyd etmək istəyərdim ki, qonşu ölkə kimi Gürcistan həqiqətən Azərbaycana qarşı son dərəcə ədalətli və həqiqi dost münasibətini nümayiş etdirdi. Bunların hamısı əlbəttə Azərbaycan dövlətinin, ölkə prezidentinin uzun illərdən bəri həyata keçmiş olduğu xarici siyasətin, diplomatik fəaliyyətin ciddi nəticələri kimi dəyərləndirilməlidir, qiymətləndirilməlidir və bizim ən böyük üstünlüyümüz ondadır ki, biz qonşularımıza, dostlarımıza çox sədaqətli bir ölkəyik, bir dövlətik. Ancaq nə etmək olar ki, təəssüflər olsun ki, biz başqa ölkələrdə bunu etmişik, ancaq onlar bizim yanımızda haqqın, ədalətin yanında deyil, hətta öz imzaladıqları sənədin yanında deyil, bunun erməninin yanında olur. Xüsus olaraq bu baxımdan mən Fransanın çox nankorluğunu qeyd etmək istəyərdim. Baxmayaraq ki, Azərbaycan dövləti Heydəliyev fondunun xətti ilə orada çox sayılı layihələr maliyyələşdirildi. Bəli. Mən ümidvarəm ki, bunu fransız xalqı bilir. Lakin bugün Fransanın müəyyən erməni diasporunun təsiri altında olan, onların maliyyəsi ilə uzun illər boyu qidalanan bəzi siyasətçiləri, dövlət məmurları özlərinin milli maraqlarına, öz dövlətlərinin nüfuzuna xələl gətirən addımları atsa da, lakin bütövlükdə mən düşünürəm ki, dünyanın ədaləti bizim yanımızdadır. Son bağla xüsusluq demək istəyərdim ki, xüsusluq demək istəyərdim, qoşulmamaq hərəkatının üzlərinin təhlükəsizlik şurasında Azərbaycanın yanında olması Azərbaycana qarşı çox təhlükəli bir qətnamənin təhlükəsizlik şurasının 3 təhlükəsizlik üzvünün və Minskun 3 sədrinin təhlükəli və Azərbaycanın ciddi səviyyədə problemini yarada biləcək Ermənistanın maraqlarına xidmət edəcək qətnamənin qəbul edilməsinə imkan vermədilər. Əlbəttə bu da Azərbaycanın uzun illərdən bəri aparmış olduğu ədalətli bir mövqenin, ədalətli əməkdaşlığın məntiqinə sökənən bir addımdır və bunun da biz nəticəsini gördük. Və bütövlükdə mən deyərdim ki, bütün haqqı ədaləti bugün Azərbaycan xalqının iradəsinə sökənən Ali Baş Komandanımızın rəhbərliyi altında silahlı qüvvələrimiz, igid əsir və zabitlərimiz reallaşdırır. Bütün bu prosesdə əlbəttə biz də imkanlarımız daxilində Azərbaycan xalqı ilə bərabərik, dövlətimizlə bərabərik, Ana Vətən Partiyası olaraq ən müxtəlif platformalarda ordumuzu müdafiə edirik. Ordumuzun aparmış olduğu ədalətli müharibəni, haqqa sökənən vətən müharibəsini həm daxili auditoriyada, həm də xarici auditoriyada müdafiə edirik. Azərbaycan xalqının ədalətli mövqeyini beynəlxalq platformalara çıxartmağa çalışır. Bu baxımdan artıq biz son 10 gündə deməli Avropanın, Asiyanın, Latin Amerikasının, eyni zamanda Şimali Amerikasının, Amerika ölkələrinin 85 partiyasına müraciət etmişik. O müraciətdə, məktubda Azərbaycan həqiqətlərini orada ifadə etmişik. Ermənilərin Azərbaycan torpağında törətmiş olduqları vəhşilikləri konkret faktlarla
göstermişik. Xüsusi olarak Azerbaycan'ın ədalete, haqqa sökənən müharibəsini konkret faktlarla əsaslandırmışıq. Xüsusi olarak ermənilərin vandalizmini, vəhşiliyini təkcə Xocalı faktdan deyil, eyni zamanda döyüş bölgəsindən uzaqda olan yaşayış məntəqələrini, mülki əhalini, raket deməli, mərmiləri ilə deməli, böyük tələfatlar verən Gəncənin iki dəfə deməli, 60 voltları dağıdıcı, yandırıcı, məhv edici raketlərlə mülki əhaliyə vermiş olduqları, vurmuş olduqları ağır zərbələri konkret faktlarla uşağa, qadına, qocaya baxmadan törətmiş olduqları vandalizmi konkret faktlarla həmin məktubdə göstərmişik, onları ünvanlamışıq. Eyni zamanda 20-dən yuxarı biz beynəlxalq təşkilatlara yenə də ingilis dilində müraciət eləmişik. Dünyanın ayrı-ayrı yerlərindən Azərbaycanın haqq işinə dəstək olan Rusiyanın tarixçilərinə, politoloqlarına, eyni zamanda Ukraynanın Türkiyədəki siyasi partiyalara, onlardakı daha çox bu baxımdan fəallıq göstərən dostlarımıza minnətdarlıq məktublarını yazmışıq və iki gün bundan öncə eyni zamanda Avropa Parlamentinin həmin deməli Xarici Əlaqələr Komitəsinə və onun alt komitəsinə bütövlükdə Xarici Əlaqələr Komitəsinin 17 üzvünə, alt komitəsinin isə 25 üzvünə yenə də ingilis dilində məktublar yazıb dediklərim həmin faktları, həmin arqumentlərlə özünü ifadə edən məktublarla onların diqqətinə bunları çatdırmışıq və haqqın, ədalətin yanında olmağı onları səsləmişik. Düşünürəm ki, bu da bizim bir vətəndaşlıq borcumuzdur, bu da bir siyasi partiya olaraq bizim dövlətimizlə, xalqımızla, ordumuzla bərabərliyi ifadə edən atmış olduğumuz addımlardır. Biz hər zaman xalqımızla bərabərik, dövlətimizlə, ali komandanımızla bərabərik, ordumuzla bərabərik. Mən bu gün bizə böyük qələbələr, böyük sevinçdən gətirən ali baş komandanımızın önündə, silahlı qövələrimiz önündə baş əyirəm, onlara minnətdarlığımı bildirirəm və deyirəm ki, qələbə bizimlədir, Qarabağ Azərbaycandır. Bu qələbə Azərbaycana yeni-yeni zəfərlər gətirəcək, Azərbaycanı dünya miqyasında yeni bir inkişaf mərhələsinə çıxaracaqdır.